Bugün Bakı Apellyasiya Məhkəməsində Ağçöbəl sədri Əli Kərimlinin sürücüsü Başa Ümidovun məhkəmə prosesi keçirilib. Bakı Apellyasiya Məhkəməsi Nərimanov rayon məhkəməsinin çıxardığı qərarı qüvvədə saxlayıb. Bunu mediyaya vəkil Zibeydə Sadıqova bildirib. Qeyd edək ki, Başa Ümidovun Cinayət Məcəlləsinin 234.2 maddəsi ilə təqsirli bilinib. O, hazırda beynəlxalq təşkilatlar tərəfindən siyasi məhbus kimi tanınır. Yani müdafiə hüququnun pozuntusu məsələsinin araşdırılmasını qoymuşdur aslında məhkəmənin üzərinə. Və baş mütəşəkkil cinayət təhqiqatı mübarizə dairəsinin bir əməkdaşı var idi, hansı ki heç bir məhkəmədə dindirilməmişdi, həmin şahidin dindirilməsini qoymuşdur. Məhkəmə də Ali Məhkəmənin göstərişlərinə əməl etdi, amma çox təəssüf ki, hətta baxmayaraq ki, şahidlər də dindirildi, vəkil, hansı ki sadəcə adı olmuşdu, Paşa Umudovu onu hiç görməmişdi. Həmin vəkil və əməliyyatçı dindirilsə də və biz onların həqiqətən yalan danışdığını sübut edə bilsək də məhkəmə proseslərində sual-cavab əsasında. Məhkəmə bunların heç birini nəzərə almadı. Biz bəraət istəmişdik Paşa Umudova. Məhkəmə ümumiyyətlə Nərimanov rayon məhkəməsinin hökmünü qüvvədə saxladı. Siz bəraətdən əlavə heç olmasa satış məqsədiniz olmamasıdır. Bəli, Ali Məhkəmənin plenum qərarı var 2011-ci il tarixi ayı. Orada birbaşa göstəriş edir ki, satış məqsədi ilə vətəndaş həbs edilərkən təkcə üzərindəki çıxan bükümlərin sayına görə satış məqsədini qoymaq olmaz, həm də digər alət vasitələr araşdırılmalıdır. Tərəzinin olması, şahid ifadələri, qramlara çəkilmiş hazır bükümlərin olması və s. Mən bunu onsuz da bütün məhkəmələrdə deyirəm, amma çox təəssüf ki, məhkəmə bunu da nəzərə almadı. Yəni, Paşa Umudovun üzərindən yəni, ancaq büküm çıxmışdı. Yəni, onu Paşa Umudov deyir ki, ona məxsus deyildi, orada qoymuşdular. Ancaq bükümün sayına görə onun satış məqsədi ilə narkotik cinayətində ittiham etdilər. 234.2-də. Hətta əməliyyatçılardan biri də əməliyyat məlumatında satış məqsədində olmamasıdır. Keçən dəfə də Rəşad verdi. Söylədi ki, yəni bizdə əməliyyat var idi ki, onun sadəcə narkotik istifadəçisidir. Deməli, açığı bilmirəm nə dərəcədə düzgün çıxırıb onu deməyim. Bu prosesə ümidliyik, müəyyən ümidlərimiz var idi ki, da indi bəraət də verməsələr, heç olmasa 234.4.3-dən nöqtə 1-ə keçirdərlər. Çünki açıq aydın burada hətta nöqtə 4.3-ə yaxın gələn bir sübut da yoxdur, dəlil də yoxdur. Ona görə ümid edirdi ki, heç olmasa nöqtə 1-ə keçirdərlər və indi 1-2 aya Paşa bəy azadlığa çıxar. Olmadı, qüvvədə saxlanıldı. Qeyd edeyim ki, Zübeydə xanım, vəkil çox tarixə yazılacaq bir çıxış elədi. Həqiqətən də çox gözəl müdafiə çıxışı idi. Yəni, orada 4 əsas gətirdi ki, nəyə görə bu işdə bəraət verilməlidir, nəyə görə bu işdə heç bir cinayət əməli yoxdur. Birincisi, ən vacibi budur ki, Ali Məhkəmə təqsirləndirilən şəxsin müdafiə hüququ pozulduğuna görə o işi apellyasiya məhkəməsində qaytarmışdı. Əslinə qalsa, bu artıq bəraətdir. Yəni, bundan sonra olan heç bir sübut, heç bir dəlil götürülməlidir, heç bir ittiham verilməlidir. Buna baxılmadı, yenə baxılmadı, apellyasiya məhkəməsində də baxılmadı. İkincisi, əsas gətirirdi ki, deməli, Paşa Umudov saxlanılıb haradasa saat 19-da, 18:50-də və 4 saatdan sonra güya ondan narkotik çıxması haqqında sənəd yazılıb. Yəni, bu nə deməkdir? Adam saxlanılır, otuzdurulur maşınına, sağ tərəfdə də, sol tərəfdə də polis işçisi. Aparılır müşəkkil cinayətkarlığa qarşı mübarizə idarəsinə. Bu vaxtda bunun üstü axtarılmır, üstündən artıq narkotik tapılmır. Paşa bəy yaxşı ifadə elədi ki, alma boyda bir gerayin şalvarının sağ cibində polis idarəsində 4 saatdan sonra çıxır. Bu necə ola bilər? Sadəcə absurddur. Yəni, bu heç bir reçini, hələ hüquq qoyaq kənara, bu heç məntiqə də uyğun deyil. Və indi də hamısını mən gətirmirəm, yəqin ki, Zübeydə xanım danışdı, öz əsaslarım dedi. Və ən vacibi də odur ki, yəni, ən vacibi deyil də, yəni, yenə deyirəm, bilmirəm, bu nə dərəcədə düzgündür. Ümidimiz 234.1-ə keçirilməyirdi. Nəyə görə? Çünki Ali Məhkəmənin plenumunun qərarı var. Əgər ortada püküm şəklində satıq üçün düzəldilmiş narkotik yoxdursa, əgər tərəzi yoxdursa, əgər satışa bir sübut yoxdursa, deməli, heç cür burada satış məqsədi ilə narkotik qoymaq olmaz. Ən azından da indi 234.1 qoymaq olardı ki, güya narkotik istifadəçisidir. Halbuki ekspertizadan keçirilib və narkotik istifadəçi olmadığı da müəyyən olunub. Yəni, bilirsiniz, arada mən özüm də hiss edirəm ki, biz elə hüquq müdafiəçiləri də, siyasətçiləri də
Artık elə bilirsən bir vəziyyətlə barışmışıq, artık reallıqla barışmışıq ki, heç olmasa, heç olmasa nə deməkdir? İnsan tamamilə günahsızdır. İnsan narkotik istifadəçisidir, nə satış ilə məşğul olur. Heç bir sübutla, dəlulla ortaya qoymadan bu adamı həbs eləmək nə deməkdir? Bunu ilə bərabər yenə deyirik ki, yaxşı da indi olub, adam 2 il yarımdır, az qalı 3 ildir ki, həbsdədir. Heç olmasa 234.1-ə keçirilsin və adam azad olunsun, onu da eləmirlər. Yəni baş verənlər artıq göstərir ki, elə dünənki hadisədə, ondan qabaq olanlar da heç bir yumşalmadan, heç bir hüquqa hörmətdən bu ölkədə söhbət gedə bilməz ki, hansısa bir ümid eləyək ki, hansısa bir müddətdən sonra bir günə, üç günə, bir aya, beş ilə hansısa bir vəziyyət yaxşılaşacaq. Yəni bu hakimiyyətin dövründə mən ümid edirəm ki, nəyəsə ümid eləməyə dəyməz. Bu qədər.